Ermənistanın pozucu yanaşması İrvanın mənfur niyyətini nümayiş etdirir. Bunu Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidmət İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirliyinin nümayəndəsinin Prezident İlham Əliyevin mətbuat brifingində söylədiklərinə dair şərhi barədə kütləvi informasiya vasitələrinin sualını cavablandırarkən bildirib. Azərbaycan Respublikasının prezidentinin yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransı zamanı söylədikləri, o cümlədən, münaqişə sonrası mərhələdə bölgədə təhlükəsizlik və əminamanlığa nail olunması üçün quruculuq və əməkdaşlıq perspektivlərindən danışdığı bir halda, Ermənistan tərəfinin bunun əksinə yönələn pozucu yanaşması və aqressiv ritorikası rəsmi Yerivanın mənfur niyyətini açıq şəkildə nümayiş etdirir. Əgər Ermənistan öz xarici işlər nazirliyinin söylədiyi kimi ordusunun müasirləşdirilməsi ilə revanşizm mövqeyindən çıxış edirsə, bu ölkə onilliklərlə davam edən təcavüz və işğalın düşmənçilik və nifaqdan başqa nəticə vermədiyini hələ də anlamırsa və yaxın keçmişdə baş vermiş hadisələrdən nəticə çıxarmırsa, bu ölkə öz xalqının təhlükəsiz və tərəqqi dolu gələcəyinin üzərindən öz əli ilə xətt çəkir. Vətən müharibəsinin sübut etdiyi kimi Azərbaycan hər zaman beynəlxalq sərəncamları çərçivəsində suverenliyi və ərazi bütövlüyünü təmin etməyə hazırdır və bu xüsusda meydana gələ biləcək hər hansı təhdidlərin qətiyyətlə qarşısını almağa qadirdir.